His adı ilə tanıdığımız Azərbaycanlı müğənni Röya Məmmədova kimdir? Röya Məmmədova 11 avqust 1995-ci ildə Bakı şəhərində anadan olmuşdur. O, musiqiyə 14 yaşında başlayıb. 15 yaşında olarkən Sən Bir Nəğməsin adlı musiqi yarışmasında iştirak etmişdir. His 2013-2017-ci illərdə Azərbaycan Dövlət Neft Akademiyasının Neft-Qaz Mühəndisliyi ixtisası üzrə təhsil almışdır. Röya Məmmədovanın Profesional Sənətdə ilk mahnısı 2018-ci ildə ifa etdiyi Mirvailər olmuşdur. Onun sadəcə 5-ci direktdə olan İstəmirəm aylar ərzində Şazım Türkiyədə top 50-də yer almışdır. Onun mahnıları YouTube'da milyonlarca izlenmiştir. Röya Məmmədova 2021-ci ildə Show TV'de yayımlanan bir başka güzel programında xüsusi dəvətlə çıxış edib. Onun 2021-ci ildə çıxış etdiyi Karma treki uzun müddət trendlərdə qalmışdır.